Xəbər budur ki, Hüseyn axərin vədayından təmasudur. Zəhrayə mərziyə sifariş eləy mənim zakirlərim. Çox oxusunlar balamın o xeymələrdən ayrılan zamaniya iltimasıdır. Xəbər budur ki, Hüseyn axərin vədayından Zaman əsrə yaxın ağalar Həftimin vədayində Keçibdi xeymət dalına o şəhbəhanə yilən Çağırdı fizzəni bir rəmzi məhrəmanə yilən İşarə etdi yavaş xeymədən çıxıb gəlsin Məbad o mətləbi cansuz Zeynəbi bilsin Buyurdu fizziyə ey dəstə Pərvər zəhrə o söz ki mən deyirəm Bilməsin bacım əslə Yadımda var ki o xatunə İftixar mələk Mənə özü toxudu pəşminə qədən könək Sənə o könəci tapşırdı Bir əlamət ilə Buyurdu saxla o pirahəni Həfazət ilə Hər o zaman ki Hüseynim O könəci istər Əlaqəsin kəsəcək xanimanidən Yəksər Həmon zamandı Həmon mavqı o Həmon saat Gətir o pirahəni Ey kənizi ba ismə Bu şərt ilə ki bacım Zeynəb olmasın ağa Ey vay Hüseyn Bu şərt ilə ki bacım Zeynəb olmasın ağa Əgər bilə özünü öldürər o ölüyəcək Və bir də sifrə ki yetmiş sənə risalətdən İçində maidə gəlmişdi bağı cənnətdən Müvazibət elə olsun olmasın qarət Balalarım qalıb ac yolda çəhməsin zəhmət Kənizi Fatimənin bu kəlamı səmrin alıb Kemali yəsilə baxdı aşıqlar başın əşaqə salıb Qeyddi xeyməyi şahaniyə xəcalət ilə Ürəhdən aləv əndu binihayət ilə Haqq ad olsun ha Açıbdı qıflin o sənduqi ki əmanət idi Onun içində dolu cavməyi emamət idi O buqçalar ki qoyulmuşdi bir-biri üstə Götürdü yıqdı kənara olar yah istəltimasudu Kənar edib ağadan aşıqlar Kənar edib təhi sənduqidən o pirəhəni Dedi ki Fatimənin oğlunu budur kəfər Ya Hüseyn Bax, bax İmam-ı Sadıq vur pəna barram o güldən Cəddi budur qıvarın işilə vədasın əşki cari eləməyə Ay kənar edib Aşıqanə Təhi sənduqidən o pirəhəni Dedi ki Fatimənin oğlunun budur şəfəni ya Allah Hayanda qalmışsan aya Gələy xanım zəhra Alıb bu köynəci məndən xanım Özün yetir balı var Bu köynəci götürəm mən Ələ əlim gəlməz Həgər deyəm xanımın Zeynəbə dilim gəlməz İlahi İlahi Pirəhəni mən necə ələ götürüm Bacısı bilməyə qardaşinə kəfən yet Ya Hüseyn Bu məhərrəm ağlamaqdır Budur qeydiyə kənara Ora kəssəklamışdı Oğlu ilə nənə kimin ağlayın Zahir Məhəmməd Səsin harda deyim Dedi ki Fatimənin oğlunun budur şəfəni Boyun qaçıtmadı icrayı Əmrədən fizzə Ayaq yalın Bazıdır da Ayaq yalın başa çıx Fizzənin dalıca qaçıb
Özün yetidi Hüseyin mahzerinde başını açıp baharın ebri kimin gözyaşın yüze eledi. Yıkıldı zilfin Hüseyin haki payına beledi. Hüseyin por kıymet pirahanin eyleysen. Hüseyin buyurdu bu bir aziz pirahandı bazi, acar apar masala cismime kefendi bazi. Ya Hüseyin, evin abad, evin ahsan, ürahda gizlen olayan. Mətləbimi faş edirəm, səni balalarıma sərbərəzd edir yediyəm, can balalarım əmanəti, ay! Görək burada Hacı Münim, bu bəlalı çöldə adamsıza, belə ağlayanı var Zeynəb, belə aşıqlar var bu bəlalı çöldə adamsıza, kimə dərdimi deyim ağlayım, Hüseyin de görüm gəlirsən əgər, Hüseyin yolu gözətləyim ağlayım. Budur Zeynəb bu sızıldayan, balalar qəmi vırıb ot yaraladı sinəmi, töküləndə xeymələrə qoşun, vıra qoyma şimri rüqəyyən, gəran getmə, basaram rüqəyyəni sinəmə, dözərəm bu dəcli dəhər qəmə, alaram qıcağıma qoymaram.